Da mübarək Ramazan ayı gəlir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki: "İnne lillahi fi ayyamid dahri nafahat fata'arradu laha." Bu ilin günlərində yəni ilin elə günləri vardır ki, orada Allah Taala'nın yəni rəhmət kürəkləri əsir. Fəta'arradu ləha, yəni ona toxunun, ona toxunmağa çalışın. Ola bilsin sizdən birinə toxunar, Allahın rəhməti toxunar. Fələ yəşqə bə'dəhu əbədə, və bundan sonra heç vaxt bədbəx olmaz. Yəni Allah Teala yəni bizim üçün yəni belə bir günləri yəni seçmişdi ki, rəhmətinə və məğfirətinə toxunmaq üçün. Və həmçinə Allah Teala bu fəzilətli günləri, yəni bir-birinin ardınca gələn, bir-birini təqib edəcək şəkildə etmişdir ki, bizim tövbə etməyimiz üçün, istiğfar, bağışlanma diləməyimiz üçün və həmçində Allah Teala'nın nimətlərini xatırlayaraq Allaha şükr etməyimiz üçün. Necə ki Allah Teala Furqan surəsi 62-ci ayədə buyurur: وَهُوَ الَّذِي جَعَلَ اللَّيْلَ وَالنَّهَارَ خِلْفَةً لِمَنْ أَرَادَ أَنْ يَذَّكَّرَ أَوْ أَرَادَ شُكُورًا. Gecəni və gündüzü bir-birini təqib edəcək şəkildə yaradan odur. Yəni gecə gündüzü, gündüz də gecəni təqib edir. Yəni bunun yaradılmasından, elə ki, məqsədlərdən, hikmətlərdən لِمَنْ أَرَادَ أَنْ يَذَّكَّرَ, yəni xatırlamaz, düşünmək istəyən üçün, av ara və şükura və şükür etmək istəyən üçün. Yəni, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm abidlərin imamı olub, zikredənlərin və həmçinə şükür edənlərin ağası olub. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bütün dünyaya yəni öyrədib ki, necə Allah Teala'nı razı salmaq olar. Əgər insanlar dünyalarını ahirətləri üçün təmir etsələr. Yəni, ahirətlərini təmir etmək üçün dünyalarını istifadə etsələr və onda insanlar həm dünyanı və həmçində dinlərində qazanarlar. Həqiqətən belə bir mövsümlər hər bir ildə təkrarlanır. Allah Teala buyur, لِمَنْ أَرَادَ أَنْ يَذَّكَّرَ, yəni ibrət almaq və yaxud da şükr etmək istəyən üçün. Və illərin də bu cür bir-birini təqib edəcək şəkildə gəlməsi və həmçin bu ildə oruc ayının olması, hansı ki Allah Teala onu əzəmətləndirib və onun orucunu və onun gecələrdə qiyamma duranları şərəfləndirib və başqa aylarda olmayan əcirləri, mükafatları bu ayda edib. Hətta oruc tutanın savabı o mislindən 700 qata qədər verilir və ondan da daha artıq. Allah Peyğəmbər sallallahu əleyhi və səlləm Rəbbindən rivayət edərək deyir ki: "Kullu amali ibn Adəmə lehu." İnsan oğlunun hər bir əməli onun üçündür. "Əl-hasənatu bi 10 əmsal." Yəni bir yaxşı əməl 10 misli ilə verilir 700 qata qədər. Və oruca gələndə Allah təala buyurur ki: "İllə-siyam." Orucdan başqa fə innəhu li və ənə əcibih. O mənim üçündür, onun mükafatını mən verəcəyim. Yəni, hər bir əməl 10 mislindən 700 qata qədər artır və daha da artı ola bilir orucdan başqa. Yəni, onun artmasının müəyyən bir həddi yoxdur. Müəyyən bir sayı yoxdur. Çünki oruc səbirlə, səbir etməklə olunan bir ibadətdir. Və Allah Teala da səbr haqqında buyurur ki, səbr edənlər haqqında innəmə yuvaqtas sabirun əcrahum bi qeyri hisab. Allah Teala səbr edənlərin mükafatını hesabsız verəcəkdir. Və həmçinin orucun savabı, əcri qat-qat artır başqa bir səbəblərə görə də. Başqa bir səbəblər nədir? Yerin də şərəfli olmasına görə, zamanın da və insanın da şərəfli olmasına görə. Orucun deməli savabı, əcri daha da artıq olur başqa bir xüsuslara görə, məkanın, zamanın və insanın şərəfli olmasına görə.
O ki qaldı yerin və məkanın şərəfli olması ibadətlərlə, itaatlə olur. Xüsusən də namaz, yer, əgər yerdən danışırıqsa, yer barəsində üç məsciddir, hansı ki Məkkə, yəni Kəbə, Peyğəmbər s.ə.v. məscidi və bir də Məscid-i Aqsa'dır. Və o ki, qaldı zaman barəsində və zamanlar içərisində Ramazan ayından daha əfzəl bir ay yoxdur. Həmçinin gecələri, Ramazan ayının gecələri, xüsusən də axır 10 gecə ən əfzəl gecələr sayılır. Və Peyğəmbərimiz s.ə.v. onun son gecələrini iştihad edər, yəni çalışardı. Yəni, başqa gecələrdən fərqli olaraq. O ki, qaldı insanın şərəfli olması, insanın şərəfli olması təqvasına görədir. Allah Teala Maidə surəsi 27-ci ayədə buyurur, İnnəmə yətəqəbbəlullahu minəl müttəqin. Allah Teala yalnız müttəqilərdən qabul edir. Təqva şərəfin dayağıdır, izzətin dayağıdır. Və Allah Teala buyurur, İnnə əkramekum indallahi ətqakum. Sizin Allah qatında ən hürmətiniz, Allahdan daha çox qorxanınız və daha çox təqva sahibidir. Və buna görə də bu ümmət başqasından təqvasına görə, imanına görə, ihtisabına görə, yəni Allahdan savab ummasına görə seçilmişdir, fərqlənmişdir. Allah Teala Əli İmran surəsi 110-cu ayədə buyurur, Kuntum xeyra ümmətim uxricət linnəs. Yəni, siz insanlar arasına çıxarılmış ən xeyirli ümmətsiniz. Təəmuruna bil məruf və tənhəvnə anil münkəri və tu'minuna billəh. Və siz yaxşını əmr edir, sizdən çəkindirir və Allaha da iman gətirirsiniz. Yəni, Allah Teala yəni, bu ümmətin əcrini başqa ümmətlərdən daha üstün edib. Yəni, bu ümmət, yəni Peyğəmbər s.ə.v. ümməti yəni rəhm olunmuş ümmətdir. Yəni əvvəlki ümmətlər yəni çox yaşayıblar, 1000 il və ya daha artıq, yəni 300-500 il. Amma bir ümmətin yaşı isə necə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur: "İnnə əmər ümməti beynə 60 və 70 ümmətimin yaşı 60-70 arası olacaq və 70-i aşanlar da az olacaq, nadir olacaqdır." Və ona görə Qədir gecəsi. Qədir gecəsi 83 ilin ibadətinə bərabərdir. Əgər bir insan yəni 30 və yaxud da 40 il, yəni o Ramazan orucunu tutarsa və Qədir gecələrini ibadətlə keçirərsə, yəni elə bil ki, o insan 3000 il yaşamış deməkdir. 3000 il. Və həmçinin Peyğəmbər s.ə.v. buyurur ki, Nəhnul əxirun əl-əvvəlun yəvməl qiyamə. Yəni biz yəni, axırıncı ümmət baxımından axırıncı ümmətik, amma qiyamət günü birincilərik. Yəni, insan nə qədər bu şərəfin, izzətin pillələrini qalxarsa, yəni bu təqvanın pillələrini qalxarsa və bir o qədər də onun salih əməllərinin də mükafatı artıq olar. Və orucun da əsas buyurulmasından məqsəd nədir? Təqva. Təqvanın artırması, təqvanı əldə etmək, təqva əməllərində irəlləmək. Və Ramazan ayında, yəni bu sahədə yəni irəlləmək üçün, yarışmaq üçün, qaçmaq üçün əsas fürsətdir. Yəni, qaçanlar üçün, yəni yarış qaçanlar üçün bir meydandır. Allah Teala buyurur, Yə yəhəlləzina əmənu, kutibə aleykum siyamu, kəmə kutibə aləlləzina min qablikum, ləalləkum təhtəqun. Yəni, ey iman gətirənlər, sizdən əvvəlcilərə oruc fərz edildi, kimsələrə fərz edildi ki, təqvalı olasınız. Deməli, bu orucda təqvanın əldə olunması niyyətə görə, orada olan əməllərə və axlaqa görədir. Niyyət, əməllər və həmçinin əxlaq. Və oruc ayının da əməlləri çoxdur. Və bu ayda da olunan ibadətlər, itaətlər də çoxdur. Və buna görə də insanın bu ayda ibadətin ruhunu qaldırmaq üçün müəyyən səbəblərə ehtiyacı vardır. Və biz də fitnələrin, problemlərin və yaxud da müsibətlərin çoxaldığı bir dövrdəyik. Və elə bil ki, bu günlər səbr günləridir. Və Peyğəmbərimiz s.ə.v. buyurur ki, o səbr günlərində
əməl edən insanın savabı sahabələrdən 50-sinin savabına bərabərdir. Səbir günləri, çətin müsibət günlərində səbir edən insanın, yəni əməl edən insanın savabı 50 sahabənin savabına, əcrinə bərabərdir. Yəni biz bu hədisi Səfər əmrəmsə götürmüşdük. Orada səbəb olaraq yalmışsam nə gətirirdi? Deyir ki, innəkum lətəcidunə fil xeyri əvvənən və innəhum lə yəcidun. Siz deyil, xeyirli işlərdə yardımcı, köməkçi tapırsınız, onlar isə tapmayacaqlar. Yəni onlar, yəni xeyirli işlərdə köməkçi, yardımcı tapmadığına görə onların savabları daha da böyükdür. Yəni sahabələrin, bir nəfərin savabı sahabələrdən 50-sinin əcrinə bərabər olur. Yəni ümumiyyətlə insan, yəni ətrafdakıları nümunə götürmək üzərə yaradılıb. Və görəndə ki, ətrafdakılar hamısı ibadət edir, itaat üzərindədir, yaxşı əməllər üzərindədir və insana da artıq yəni ibadət etmək, itaat etmək və o yaxşı əməlləri görmək asanlaşır. Amma nə vaxt nəfsə ağır gəlir və görəndə ki, insanlar başqa bir vadidə, özü başqa bir vadidə nəfsə ağır gəlir və buna baxmayaraq, yəni əməlləri çoxaldarsa, savab da qat-qat artıq olur. Deməli, işlər çətinləşdiyi zaman, fitnələr çoxaldığı zaman savab da daha böyükdür. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Əl-ibadətu fil-harci kəhicratin iləyə." Hərc məclis zamanı olunan ibadət mənə tərəf edilən hicrətə bərabərdir. Yəni qarışıqlıq düşəndə olunan ibadət. Necə ki, hədisdə gəlir, Peyğəmbər buyurur, "Yetəqarabu zaman." Bir zaman vaxt yaxınlaşacaqdır. "Və yanqusul əməl" və əməl azalacaqdır. "Və yulqəşşuh" və insanlara xəsislik veriləcəkdir. Və yaqsurul harc və hərc məclik çoxalacaqdır. Və soruşulanda ki, hərc məclik nədir? Və buyurur ki, əl-qatl, yəni çoxlu qətil, insanların öldürülməsi. Deməli, vaxtın bərəkətini itməsi və həmçinin əməllərin azalması insanı xeyirdən məhrum edir, insanı şərdə yönəldir. Və Peyğəmbər s.ə.v və o əsrləri də hərc məclik olduğu ilə vəsf etmişdir. Və həmən dövrdə də insan ibadət edərsə, o ibadəti mənə tərəf edilən hicrətə bərabərdir. Və Ramazan ayı da insan bir nəfsini ibadətə vərdiş elətdirmək üçün olduqca böyük fürsətdir. Və nə qədər yəni, problemlər, müsibətlər olsa da və insanın üzərinə düşən yəni çalışmaqdır. Çünki necə ki, o yağışın əvvəli damcı ilə başlayır, amma sonra görürsən ki, leysan tökür və həmçində insan nəfsə birinci ağır gəlir, 1-2 belə başlayır, sonra isə artığına qədər çox əməllər etsə də o artıq yəni, çətinləşmir və o nəfsə o qədər də ağır gəlmir. Deməli, bir növ nəfsin təbiətinə vərdişinə çevrilir. Və bundan sonra insanın Ramazanı qarşılamaq haqqında şək yoxdur ki, insan bir əməl edərsə və yaxud da bir məkanı ziyarət edərsə və bir şəxslə cəm olarsa, toplaşarsa, o bunun əsnasında çox vaxt ona qayıtmır. Və inə hədə şüur yudaif və nəfsi şüurə axar bidaru istinəm tilkəl fursa. Yəni, o qayıtmadığına görə insanda hansı hisslər yaradır? O toplaşmağın fəzilətindən istifadə etmək, onu dəyərləndirmək. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm bir möcüzə idir. Və sahabələr də bu möcüzəni dinləyirlər Peyğəmbər sallallahu aleyhi və səlləmdən və bu möcüzədən sonra onların gözləri yaşalır və qəlbləri titrəyir və onlar deyir, bunu nə qədər dərin bir və əhatəli möcüzə olduğunu hiss edirlər. Və deyirlər ki, ya Rasulallah, kəənnəhə məu'izatu müvəzzi'in. Yəni, elə bil ki, yəni bu möcüzə, bu nəsihət vidalaşan insanın nəsihətinə oxşuyur. Sağlısınə və buna görə bizə tövsiyə etdi. Və onlar sahabələr nədən istifadə etdilər? Yəni, artıq elə bir hiss elədilər ki, bu vidalaşan insanın bir möcüzəsidir. Və o hisslərdən və o axır hisslərdən istifadə etmək üçün Peyğəmbər s.ə.v-dən tövsiyə istədilər, ola bilsin, bu təkrarlanmasın. Və həmçində Peyğəmbər s.ə.v vida həccini etdiyi zaman
və hiss elədi ki, ola bilsin ümmətinə bundan sonra ümməti ilə görüşməyəcəkdir. Və sahabələri yığaraq onlara dedi ki, لَعَلِّ لَا أَلْقَاكُمْ بَعْدَ يَوْمِ هَذَا. Yəni, ola bilsin, mən bu gündən sonra sizinlə görüşməyim. Və həmçində, yəni bu kimi sözlər də nəyə işarədir? Yəni, bir növ vidalaşmağa işarədir. Və həmçinin burada biz Peyğəmbər s.ə.v-in başqa bir tövsiyəsinin nəsiyyətini, yəni sahabələr olan nəsiyyətini, sirrini dərk edirik. Sahabələrdən birinə deyir ki, اِذَا قُمْتَ فِي صَلَاتِكَ فَصَلِّي صَلَاتِ مُوَدِّعِ. Namazına qalxdığın zaman, yəni vidalaşan insanın namazını qıl. Yəni elə bil ki, axırıncı namazındır. Gəlin ki, biz bunu təsəvvür edək. Yəni, ixlaslı bir insandır, namazını qılır, müəyyən rəkatlar və artıq bilir ki, həmən rəkatlarda dünyanı tərk edəcək, dünya ilə vidalaşacaqdır. Və onun bu namazı tamamlaması və namazı yerinə yetirməsi, namazda olan xuşusu necə olar? Sözsüz ki, onun ixlası da və namazda olan doğruluğu və həmçinin duasında sadiqliyi ilə şiddətli şəkildə olar. Yəni, Peyğəmbər s.ə.v yəni bizə yəni belə bir bəlanın, hansı ki, ibadətin adətə çevrilmə bəlasından qurtarmağı da yəni öyrətmişdir. Və nəyə görə biz də yəni belə bir şey Ramazan ayı gəldiyimiz zaman və yaxud da ümumi ibadətlərdə yəni xatırlamırıq. Yəni axırıncı əməl olduğunu xatırlamırıq. Və Ramazan da yaxın günlərdə bizə qonaq olaraq gəlir. Yəni böyük ikramla, töhfələrlə gəlir Ramazan ayı. Və bizə də o töhfələri ilə gətirəcək, lakin üzərimizə düşən o töhfələrdən yəni istifadə etməkdir. Yəni, bizim də Ramazan ayını qarşılamağımız, Ramazan ayından istifadə edən və həmçinin vidalaşan insanın qarşıladığı kimi olmalıdır. Yəni, elə bir ki, axırıncı Ramazandır. Lə yünət istiqbəlinə ləhu və nəxnu fəriqinə müstəbşirin. Və həmçinin eyni zamanda Ramazan ayının gəlişi ilə bizim sevinərək, sevinc içərisində Ramazan ayında qarşılamağımız da buna zidd deyildir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem Ramazan ayının gəlişi ilə sahabələrini müjdələyərdi. Onlara müjdə verərdi. Və deyərdi ki, qad cəəkum Ramazan. Artıq sizə Ramazan ayı gəldi. Şahrun mübarək, Ramazan ayı mübarək aydır. Kətəballahu aleykum siyamə. Allah Teala Ramazan ayının orucunu sizə fərz etmişdir. Fihi tuftahu abwabul cənnə. Ramazan ayında cənnətin qapıları açılır. Və tuğlaqu abwabul cəhim. Cəhənnəmin qapıları bağlanır. Və tuğallu fihi şeyatin. Və şeytanlar zəncirlənir, dandallanır. Fihi leylətun xeyru min əlfi şəhr. Ramazan ayında bir gecə var. O min aydan daha xeyirlidir. Mən hurimə xeyraha, fəqəd hurim. Kim onun xeyrindən məhrum olarsa, əsl məhrum odur. Yəni, əsl məhrum Ramazan yəni, ayında olan o gecədən, yəni Qədir gecəsinin xeyrindən məhrum olandır. Deyirsəndir, bu hədisdə kitəndir mənaları. Mənalarla dolu kəlimələri təəmmül et. Fikirləş. Yəni, bax, nə qədər Peyğəmbər s.ə.v burada Ramazan ayını böyük şəkildə vəsflə vəsf edir. Ləqəd sənə sələfunəl-kiram yətərəqqabunə şahr mütəmmənin. Yəni, sələflərimiz də Ramazan ayını və onun günlərini oruç tutmağı yəni arzu içərisində gözləyirdilər. Və həmçində bunun üçün dua da edirdilər. Yəhiyyə ibn Əbi Kəsirdən gəlir ki, Allahümme səllimnə ilə Ramazan. Onlar deyərdilər ki, Allahım bizi Ramazana salamat çıxart. Və səllim lənə Ramazan və bizim üçün Ramazanı salamat saxla. Və təsəlləmhu minnə mütəqəbbələ və onu bizdən salamat şəkildə də qabul et. Və Muallə ibn-i Fadl deyir ki, onlar dua edərdilər. 6 ay dua edərdilər ki, bizi Ramazana çatdır. Sonra dua edərdilər ki, 6 ay yenə Ramazanda etdikləri əməllərin qabul olunması üçün. Yəni, bu sadiq şəkildə insanın bir hazırlaşması bu ay üçün və onu gözəl şəkildə onun ziyafətinə hazırlaşması o insanların qəlbinin diri olmasına davət edir. Yəni, Allah Teala tərəfindən bu əzəmətli ayın nə qədər böyük bir ay olduğunu başa düşməsini, dərk etməsinə davət edir. Və həmçinin onlar Peyğəmbər s.ə.v-in hədini, sünnəsini daşıyırdılar. İbn-i Rəcəb rəhimə Allah deyir ki, Buluğu şəhr Ramazan və siyamin
ni'metun azime. Bir Ramazan ayına çatmak. Ramazan ayının orucunu tutmak oldukça büyük nimettir. Mühim meselelerden biri budur. Eğer bir insan Ramazan ayına çatdısa, yani birinci başladığı işe de şükür olmalıdır. Yani bu əzəməti nimətə qovuşduğuna görə. Yani Allah Teala'nın bölgüsü içerisinde en büyük nimetlerden biri de insanın Ramazan ayına çatması. Ve buna da delil o şehit olan üç nəfərin qıssasıdır. Əlləzin stuşidə itnəni minhum. Üç nəfərdən ikisi şehit olur. Üçüncüsü isə yatağında ölür. Fəruyə finnəvmi səbiqən ləhumə. Və o üçüncü yatağında ölən o iki şehidi qabaqladığı görsən yuxuda. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni təəccüblənirlər ki, ikisi şəhid oldu və bu birisi isə bir il sonra yatağında ölür. Və onlar yəni bu yuxudan təəccüblənirlər. Onda Peyğəmbər sallallahu əleyhi və səlləm o təəccübü aradan qaldırmaq üçün deyir ki, "Əleyhisə salla bə'dəhumə kədə və kədə salatan." Məgər o üçüncü, o ikisindən sonra filan filan qədər namaz qılmadı mı? Və onlardan sonra Ramazan ayına çatıb Ramazan orucunu tutmadı mı? Sonra deyir ki, "Vallazi nefsi biyadi inne beynehuma la ab'ada mimma beyne semai vel ard." Bir nəfsim əlində olan hamd olsun ki, onların arasında olan göylə yer qədərdir. Hədisi Şeyh Albani Səhih İbn Məcədə səhihləşdirmişdir. Yəni sözsüz ki, nə idi? Yenə Ramazan ayının fəzilətinin və həmçinin də ömrün də faydalı ömrün də nə qədər nemət olmasını bildirir. Və şair buyurur ki, "Ətə Ramazan məzra'atul ibad." Ramazan gəldi. Ramazan ayı insanların tarlasıdır. "Li tathiril qulub minəl fəsad." Nə üçün? Qəlbinin fəsaddan təmizlənməsi üçün. "Fəddi huquqahu qawlan və fi'lan." Sən onun haqlarını həm söz və həmçində əməl tərəfdən doğru tut. وَزَادَكَ فَاتَّخِذْهُ لِلْمَعَادِ Və sən bu ayda qiyamət üçün, Allahla görüşəcək üçün bir azıqə topla. فَمَنْ زَرَعَ الْحُبُوَ وَمَا سَقَاهَا تَعَوَّهَ نَادِمًا يَوْمَ الْحَصَادِ Əgər bir insan dəni səpərsə, əkərsə və sonra onu suvarmazsa və biçim vaxtı o heyfslənəcəkdir. Gəlin biz də orada müəyyən məsələləri yəni xatırlaya hansı ki, yəni hədislərdə də keçir. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm yəni hədislərində buyurur ki, kim Ramazan ayının orucunu iman gətirərək və savabını Allahdan umaraq tutarsa. Üç hədis gəlir. Bir hədis gəlir ki, kim Ramazan orucunu mən samə Ramazana imanən və ihtisabən gufirə ləhu mə təqəddə mindən. Və üçündə də keçmiş günahların bağışlanması keçir. Kim Ramazan orucunu iman gətirərək, inanaraq, onun fərz olmasına, Allah Teala tərəfindən buyurmasına inanır və savabını Allahdan umur. Savabını Allahdan umaraq tutarsa, keçmiş günahlar bağışlanır. Sonra ikinci hədisdə gəlir ki, mən qamə Ramazana imanən və ihtisabən. Eyni ləfsdən, kim Ramazanın gecəsini qiyamda keçirərsə, yəni gecələri namaz qılarsa, yenə inanaraq və savabını Allahdan umaraq keçmiş günahları bağışlanar. Üçüncü hədisdə isə ki, mən qamə leylətəl qadri imanən və ihtisabən. Kim qədir gecəsini inanaraq və həmçində savabını Allahdan umaraq tutarsa onun keçmiş günahları bağışlanar. Deməli, burada həm iman gətirməyin və eyni zamanda yəni ihtisabın mühümlüyünü bildirir. İhtisab nə oldu? Mənası Allahdan savab ummaq. Yəni, İbn-i Hüseyin Rəhməlullah deyir, çox vaxt insanlar bunu unudur. Çox vaxt insanlar bunu unudur. Bu bütün məsələlər var. Hətta səbir məsələsində müsibət gəldi və çox vaxt insanlar səbr edir, amma ihtisab eləmir. İhtisab da ağır bir məsələ deyil. Sadəcə, yəni qəlbin əməlidir. Qəlbin əməli. İnsan sadəcə qəlbi çevirməsi ki, yəni buna görə savab var və Allahdan savab umur. Sonra Ramazan ayının bu ayın fəziləti. Sonra gəlir qiyamul leyl, şərəful mümin, qiyamul leyl özü, gecə namazı müminin şərəfi sayılır. Və bu deyir, göydən gələn bir vəhiy kimidir. Yəni Cəbrail əleyhissalam bunu gətirib Peyğəmbər sallallahu aleyhi və səlləmə
Belə ki, Cəbrail aleyhisselam gələrək Peyğəmbər sallallahu aleyhi ve sellemə deyir ki, Ya Muhammed, ey Muhammed, iş məşil təfə innəkə meyyid. Sən istədiyin qədər yaşarsan, öləcəksən. Və əhbib mənşi təfə innəkə müfariqu. Sən istədiyini sevsən, onu tərk edəcəksən. Ondan ayrılacaqsan. Və əməl məşil təfə innəkə məcziyun bih. Və istədiyin qədər əməl et, onun əvəzi veriləcəkdir. Və ələm ənə şərafəl mümin qiyamuhu billəy. Və bil ki, müminin şərəfi gecə namazıdır. Müminin şərəfi gecə namazıdır. Və izzuhu istiğnauhu anil nəs. Yəni, müminin izzəti isə insanlara mühtac olmamasıdır. Yəni, mühtaclığını izhar etməməsidir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdə yəni, Ramazan ayında Qur'anı da çoxaldardı. Necə ki, hədisdə gəlir? Kən Rasulullah sallallahu aleyhi və səlləm əcvadun nəs. Və kən əcvədə mə yəkun fi Ramazan. Yəni, Peyğəmbər s.ə.v insanların ən səxavətlisi, ən cömərdi idi və Ramazan ayında daha səxavətli olardı. Cəbrail aleyhissalamla görüşdüyü zaman təyyüdə risuhul Qur'an. Yəni, Cəbrail aleyhissalam Peyğəmbər s.ə.v Qur'anı oxudardı. Və dəlikə kullə leylə və bu da yəni hər gecə olardı. Hər gecə. Hər gecə Qur'anı oxudardı. Yəni, Ramazan ayı Qur'an ayıdır və bu da onu bildirir ki, insan yəni çalışmalıdır ki, bu ayda yəni Qur'anı oxusun və çoxalsın. Yəni burada müəyyən ixtilaf var ki, Qur'anı tədəbbür edərək, fikirləşərək oxumaq az olsa da daha yaxşı, yoxsa onu belə çox oxumaq. Məsələn, Şafilər, Şafi Rəhməllah deyir ki, çox oxumaq savaba görə, hər hərfə olan savaba görə. O, digər alimlər isə deyirlər ki, əsas olan odur, başa düşmək, Quranın başa düşülməsidir. Amma İbn-i Qeym Rahimullah isə belə bir məsləhət olaraq deyir ki, yəni insan belə də oxuya bilər, çoxaltma baxımından, amma digər tərəfdən də ola bilər ki, sən bir il ərzində yəni mənasını başa düşərək, heç olmasa bir xətmən olsun. Bir il ərzində başa düşərək oxumaq, amma yerdə qalan günlərdə və təkrardır və yaxud da belə oxuması. Sonra Ramazan ayında yəni ixlasın olması, yəni insan niyyətini düzəltməsi, yəni etdiyi ibadəti yalnız Allaha yönətməsi, Allahın rızasını qazanması və bütün bu bunlar, yəni bu dəlillərdə keçən mənalar hamısı ixlasa dəlalət edir və sözsüz ixlas da əməlin qabul olması üçün ən böyük şərtdir. Və həmçinin bununla yanaşı əməlin sünnəyə müvafiq olmasıdır. Və Allah Teala Mülk surəsi 2-ci ayədə buyurur: "Əlləzî xaləqəl məutə vəl həyâta liyəbluwakum əyyukum əhsənu əmələ." Ölümü və həyatı yaradan Allah Teala sizin hansınızın daha gözəl əməl sahibi olduğunu yoxlamaq üçün yaratmışdır. Qudayl İbn-i İradə Rahiməullah deyir ki, əhsənu əmələ, daha gözəl əməl sahibi, əxlasuhu və əsvabuhu, yəni ixlaslı olan və daha doğru olandır. Əgər insanın əməli xalis olarsa, doğru olmazsa, yəni sünnəyə müvafiq olmazsa, qabul olunmaz. Və yaxud da doğru olur, ixlaslı olmazsa, yenə qabul olunmaz, hətta ikisi bir yerdə olmadıqca. Həm xalis olmalıdır və xalis olmaqla yanaşı, doğru da olmalı, sünnəyə müvafiq olmalıdır. Həmçinin Allah Teala bunların içində dəlil olaraq İsra surəsi 19-cu ayədə buyurur: "Və men aradəl axirata və səaləha səyəha və huva mümin, fəulayikə kana səyuhum məşkura." Yəni kim axirəti istəyərsə və axirətin səyini edərsə, mömin olduğu halda onların səyi məşkur, yəni qabul olunar. Onların əməlləri qabul olar. Yəni axirəti istəyərsə bu ixlasa dəlildir və axirətin öz səyini edərsə bu isə sünnəyə dəlil. Yəni Allah təala demədi necə gəldi, səy edərsə, çalışarsa. Yəni axirətin öz səyini edərsə. Hətta insan mübah əməllərdə belə. Mübah əməllərdə belə niyyətini düzəldərsə, mübah əməllər belə savaba çevrilir, ibadətə çevrilir. Və bu da yenə ixlasın niyyətin nə qədər, yəni mühim olmasını bildirir. Və həmçinin bununla yanaşı Ramazan ayında da yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə tabi olmaq.
Yəni ixlas şərt olduğu kimi Peyğəmbər sallallahu əleyhi və səlləm sünnətinə tabe olmaq da şərtdir. Peyğəmbər sallallahu buyurur ki, "Mən əhdəsə fi əmrini hədə mələyisə minu fəhvə raddur." Yəni kim bizim dinimizdə ondan olmayan bir şey törədərsə o rəddir, o qabul deyildir. Deməli, əməlin salim olması Peyğəmbər sallallahu aleyhi və səlləmin hədiyinə, yoluna tabi olmağa görədir. Ən kamil hədi yol da odur, ən xeyirlisi də odur. Və Peyğəmbər sallallahu aleyhi və səlləm xütbəsində deyərdir ki, "İnna asdaqal hədiyyət kitabullah." Sözün ən doğrusu Allahın kəlamıdır, Allahın sözüdür. Və yolun da ən xeyirlisi Peyğəmbər sallallahu aleyhi və səlləm yoludur. Və şərrül umuri mühtəfətuhə. İşlərin ən şərri sonradan ortaya çıxan şeylərdir, yəni bidətlərdir. Deməli, insanın niyyətinin doğru olması Peyğəmbər sallallahu aleyhi və səlləmə tabiçilikdə Allahın sevdiyini qazandırır. Necə ki, Allah Əl-Əlimran surəsi 30-cu ayədə buyurur, "Qul in kuntum tuhibbun Allah fəttəbi'uni." De ki, əgər siz Allah sevirsinizsə, mənə tabi olun. Allah sizi sevər və günahlarınızı bağışlayar. Vallahu ghafurur rahim. Və Allah Teala bağışlayan və rəhimlidir. Yəni Allahın sevgisinə aparan yol yalnız Peyğəmbər sallallahu aleyhi və səlləmə tabiçilikdən keçir. Əgər bir insan Allahın sevdiyini iddia edirsə və sonra əməllərində, yəni bidətlərə yol verirsə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmursa, yəni o insan həqiqətdə Allahı sevmiş sayılmır, o sadəcə quru sevgi sayılır. İbn-i Qayyim rahimehullah Peyğəmbər sallallahu aleyhi və səlləmin Ramazan ayında hədiyini, yəni etdiyi əməlləri müfəssəl şəkildə bizə nəql edir və biz qısa olaraq bunları götürək. Səhsiləhu udunəyikə və cəalhu nusba aynik və sən də dinlə və bunları gözünün qarşısında tut. Çünki insanın əmələ olan niyyəti onun üçün xeyirlidir. Çünki insan niyyətinin həmçə kamilliyi niyyət etməlidir. Əməli ilə kamilliyə çatmağı niyyət etməlidir. Və Peyğəmbər s.ə.v. hədiyinlə Ramazan ayında ibadətlərin növlərini çoxaltmaq. İbadətlərin növlərini çoxaldardır. Və kənə əcvədən nəsifi. Yəni Peyğəmbər s.ə.v. Ramazan ayında insanların ən cömərdi, ən səxavətlisi olardı. Yuqfiru minəs sadaqati vəl-ihsani və tilavətil qur'ani və salati və zikr və li'itikaf. Yəni Peyğəmbər s.ə.v. Sədəqəni, ihsan, yəni yaxşılıq etməyi, Quran oxumağı, namaz qılmağı, zikr etməyi və etikafı çoxaldardı. Və kənə min hədiyi ən yaxussa Ramazan minəl iştihədi mələ yaxussu qeyrəhu minəl şühur. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm sünnəsindən yolundan idi ki, başqa aylara xas etmədiyi bir iştihad, yəni çalışqanlığı Ramazan ayına edərdi. Hətta innəhu kənə yuvasul əhyənə fəyatlıl yom bil yom. Bilə fitrin yetevəffərə sa'atul eyl və nəhər aləl ibadə. Hətta bəzən olar ki, Peyğəmbər s.ə.v. heç yəni orucunu açmadan növbəti orucu birləşdirərdi ki, yeməyə vaxt yetməsin və ibadətə ayrılan saatların vaxtı daha çox olsun deyə. Və kənə yənhə səhəbə anil vüsa. Amma özü isə sahabələri orucu açmadan digər orucu birləşdirməyi qadağan edərdi. Çünki özü deyərdi ki, "Ləstu kəhəyətikum, mən sizin formanızda deyiləm. İnni əbitu ində rabbi yut'imuni və yəsqin." Yəni mən yatıram, Rəbbim məni yedirir və içirir. Yəni yedirir, içirir. İbn-i Qayyim rəhməhullah deyir ki, yəni yedirir, içirir zaman, yəni hissi yemək deyil. Yəni bunu mənəvi yeməkdən söhbət. Yəni o qədər yəni, etdiyi ibadətlə ləzzət alır ki, artıq yeməyi də içməyi də unudur. Elə bir ki, artıq yemiş və içmiş kimi olur. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm hədiyindən yolundan idi ki, "Ən yu'ajjilal fitr", yəni oruc açmağı tezləşdirər. Yəni vaxtı girən kimi açardı. "Və kənə yahuddu alə suhur və yu'axiruhu." Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm sahur yeməyini həvəsləndirər və gecikdirərdi. Yəni sübhə yaxın vaxtı sahur yeməyini yeyərdi və gecikdirməyi, sübhə yaxın olmasını həvəsləndirər. Və həmçinin buyurardı ki, "Lə yəzəlun nəsu bi xeyrin mə əccəlul fitr." Yəni insanlar xeyir içərisində davam edərlər, nə qədər ki onlar oruc açmağı tezləşdirərlər. Tezləşdirər deyildiyi zaman, yəni vaxtından tez yox, yəni vaxtı girən kimi gecikdirməzlər. Və kənə min hədiyi sallallahu aleyhi və səlləm əl-fitru bit-təmrə. Peyğəmbər sallallahu aleyhi və səlləmin hədiyindən, yolundan, ilk sünnəsindən deyir ki, birinci orucu xurma ilə açmaq. Fəil ləmi yəcüd fəaləl mə xurma taxmazsa sünnə olardı. Və kənə yəqul və deyərdi ki, mən vəcədə təmran fəl yuftir aleykim. Xurma taparsa xurma ilə açsın və mən lə kim xurma tapmazsa fəl yuftir alə mə fə innəhu tahur su ilə açsın çünki su da pakdır.
Bəzi rivayətlərdə gəlir ki, birinci rutabla, yəni yaş qurma ilə, yaş qurma olmazsa təmurla, yəni quru qurma ilə, o da olmazdısa, o da olmazsa suyundan açardı. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm yolundan idi ki, namaz qılmazdan əvvəl orucunu açardı. Və kənə ində fitrihi yusni aləllahi və yərcu fəyəqul, və həmçinin oru açdığı zaman oxuduğu dua da var idi ki, zəhəbət zama. Yəni artıq susuzluq aradan qalxdı və təllətil uruq, damarlar islandı və təbətəl əcru inşallah, yəni inşallah artıq yəni əcr də, savab da sabit oldu. Və kənə min hədiyi salatan ənəşdəki dua və həmçə Peyğəmbər salatan ləmin hədiyindən, yolundan, sünnəsindən idi ki, duada çalışardı, yəni dua edərdi və duada yalvarardı, çünki bu da Ramazan ayında olan cazişiyə icabət olaraq. Çünki hədisdə gəlir ki, Ramazan ayının ilk gecəsi olduğu zaman bir carçı çağırar, bir nida edən carçı, carçı ayında çağırır və deyir ki, ya bəğiyəl xeyri əqbil, yəni ey xeyir istəyən insan, sən xeyrə yönəl. Və ya bəğiyəl şərri əqfir, və ey şər istəyən, pislik istəyən insan, sən pisliklərinə, o şər əməllərə son qoy. Yəni, Ramazanın ilk gecəsi belə bir carçı insanlara xitab edir və deyir ki, ey xeyir istəyən artıq xeyrə yönəl. Çünki Ramazan ayı xeyrə yönəlmək üçün böyük bir fürsətdir. Elə bil ki, bunun carçının çağırışına da icabət də ortada açıq aydın zahir görsənir. Çünki insanlar artıq məscidlərlə Ramazan ayında dolur. Və həmçin Peyğəmbər s.a.v. Orclu ikən, yəni halı da dəyişərdi, özünü daha ağır aparardı. Və kənə yənhəhu anil rəfəti və səxabi və subəbi və cavabi səbbi. Çünki Peyğəmbər s.ə.v. yəni fuhuş sözlər söyləməkdən, qışqırmaqdan, söyməkdən və həmçinin söyənə də cavab qaytarmaqdan çəkindirərdi. Bunu nəhy edib. Və həmçin deyərdik, fəidə kənə yəvmü səvmi əhədikum fələ yərfud və lə yəfsüq və lə yəsxab. Sizdən birinin oruclu günü olduğu zaman rafas etməsin. Rafas yəni fuhuş sözlər söyləməsin, fasiqlik etməsin və qışqırmasın. Fəin səbbəhu əhədun əv şətəməhu fəliyəqul innimrun sahib. Yəni əgər bir insan onu söyərsə, təhqir edərsə, desin ki, mən orucluyam. Və həmçə Peyğəmbər sallallahu aleyhi və səlləmin yəni sünnəsindən, hədiyindən idi ki, səfər etdiyi zaman yasumu və yuxdur. Yəni olub ki, yəni, səfərdə orucunu tutsun və bəzən yəni oruc tutmasın. Və yuxeyyiru səhabədə beynəl əmrəyin və səhabələri bu iki iş arasında özü seçim verərdi. İstəyən tutsun, istəyən tutmasın səfərdə. Yəni, çünki bu rüxsətdir. Və kənə yəmuru əshabəu bil fitr ilə dənəv min əduhu fil qitəl və düşmənə yaxınlaşdığı zaman artıq döyüş başlayacaqsa sahabələrə yəni oruc açmağı əmr edərdi. Liyətəqəvvəu bidəlik alə qitəli. Çünki oruc açaraq, yəni döyüşə taqətləri olsun deyə. Və qad qalə li əshabi ləmmə dənəv min əduhuhim, əduhuhim və Peyğəmbər s.ə.v. sahabələr düşmənlərinə yaxınlaşdığı zaman onlara deyir ki, innəkum qad dənəvtum min əduhikum vəl fitru əqvaləkum. Artıq siz düşmənlə yaxınlaşdığınız və sizin orucunuzu açmağınız sizin güclü olmağınıza daha yaxındır. Və sözsüz ki, bu da fürsət, rüxsət idi. Sonra başqa yerə indikləri zaman dedi ki, innəkum usabbiqu aduvvakum vəl fitru aqvaləkum. Siz sabahlayın, sabahsı gün düşmənlə qarşılaşacaqsınız və sizin orucu tutmamağınız sizin daha güclü olmağınıza yaxındır. وَلَمْ يَكُنْ مِنْ هَدْيِ صَلَّى إِذَا سَافَرَ تَقْدِيرَ الْمَسَافَةِ الَّتِي يُفْطِرُ فِيهَا الصَّائِمُ بِحَدٍّ مَا وَكَانَ الصَّائِمُ حِينَ يَنْشَأُونَ السَّفَرَ يُفْطِرُ مِنْ غَيْرِ اعْتِبَارٍ مُجَاوَزَةٍ بُيُوتٍ. Və həmçində onlar səfərdə oruclarını açması üçün yəni müəyyən bir hədd olmaz. Əgər səfərə çıxdısa və o kəndin evlərindən aralaşan kimi onlar oruclarını açardılar. Və yuxbirun ənnə zəlikə sünnətu və hədiyu sallallar və sahabələr xəbər verərdilər ki, bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin yəni sünnəti idi. Sahabələr yəni belə edərdilər. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm sünnəsindən idi. İdə ədrakəu l-fəcr və huvə cünub min əhli ən yəqsəsi bəədə fəcr və yəsum. Əgər süb vaxtı çatdığı zaman cünub halında artıq fəcr namazın vaxtı girərdisə, yəni cünublu halda artıq namazın vaxtı girib, yuyunardı və orucunu davam edərdi. Yəni, onu bildirir ki, insanın cünublu halda artıq orucunun başladığı vaxtın girməsi
onun orucuna təsir etmir. Yəni cünublu halda artıq başlayardı orucun müddəti, yuyunardı və orucunu davam edərdi. Və həmçin Peyğəmbər s.ə.v-in həddindən yolundandır ki, orucluq ikən misvak işlədərdi. Və kən yəsub bulmə ələ rəsik istiyyəmi, yəni orucluq ikən başından su axıdar, su tökərdi. Və qadruq ya s.ə.v-in yəsubbu ələ rəsimə və huvasar minəl ataşı əv minəl har. Yəni, Peyğəmbər s.ə.v-in susuzluqdan və həmçinin istidən başına su tökdüyü görülmüşdür. Və kənə yətəmad madu və yətəmən ki, Peyğəmbər s.ə.v orucluq ikən həm məzməzə edərdi, yəni ağzı su verərdi və həmçinin istinşaq edə, burnuna da su verərdi. Və ləkin nəhu mənə əssaimi minəl mübələqə fil istinşaq, lakin burnuna su verərkən, yəni içəri çox verməyi də qadağan etmişdir. Yəni burnuna da ağzı su verilir, amma orucluq ikən burnuna içəri çox verməsin. Çünki Laqid ibn Sabura soruşanda deyir ki, qultu ya Rasulallah, axbirinə anil vudu, dedim ki, ey Allahın elçisi, mənə oruc haqqında xəbər ver. Peyğəmbər s.ə.v buyurur ki, əsbiqil vudu, yəni dəstəmazı kamil şəkildə al, və xəllil beynəl əsabi, yəni barmaqların arasını təxlil et. Təxlil et, bu təxlil sayılır. Və bəliq fil istinşaq illən təkunə saimən və dəstəmaz olaraq ki, istinşaq etdiyin zaman, buna su verdiyin zaman suyu içəriyə çək, yəni oruclu olduğun hal istisnadır. Yəni oruclu ikən suyu çox içəri çəkmə. Və kənə min hədiyi s.ə.v. əllə yedə qiyaməliyin hadaran və ləsəfər. Yəni Peyğəmbər s.ə.v. hədiyindən, yolundan, sünnəsindən dedi ki, istəyir səfərdə olsun, istəyir evdə olsun, yəni gecə namazını tərk etməzdi. Və kənə ilə qaləbəhu nəvmun əvvəcən sallə minən nəhərsin fəy əşrata rəqa. Əgər gecə ikən yuxu ona üstün gələrsə və yaxud da ağrısı ona üstün gələrsə, gündüz, yəni gün ortaya qədər 12 rəkaat namaz qılardı. Yəni, Peyğəmbər s.ə.v. həmişə gecə 11 qılardı və o 11-i ötürərdirsə, gündüz, zöhrə qədər 12 rəkaat qılardı. Necə ki, Ayşə anamız radiyallahu anh deyir ki, Mə kənə Rasulullah sallallahu aleyhi və səlləmə yəzidu fi Ramazan və la qeyri min 11 rəkaat. Yəni, Peyğəmbər s.ə.v. Ramazanında istəyir olsun və yaxud Ramazandan qeyri aylarda 11 rəkaatın artıq namaz qılmazdı. Və kənə yəqlül 11 əhiyyənə bir rəkaatəyil fəcr və bəzən də yəni o 11 rəkatı sübhün təcrin 2 rəkatı ilə birləşdirərdi. Necə ki, başqa rəvayətdə gəlir ki, Rasulullah s.ə.v. yusalli 13 rəqa, yəni 13 rəkat qılardı. Yəni artıq sübhün təcrin, yəni rəkatı ilə alınır 13 rəkat. Ümumiyyətlə, gecə namazı neçə rəkat olur? 11 rəkat. Və həmçin Peyğəmbər s.ə.v.in yolundan, hədiyindən, sünnəsindən olur ki, gecə namazına qalxarkən misvak istifadə edərdi. Sümmə yəzkurullah tə'alə, sonra Allah'ı zikr edər, sümmə yətədahar, sonra dəstəmaz alar, sonra iki yüngül rəkaat qılar. Yəni, bu da sünnədir. Yəni, insan o namaza başlamazdan əvvəl, yəni fəallaşmaq üçün birinci, məsələn, 11 rəkaat qılacaqdırsa, o birinci iki rəkaatı yüngül qılır. Sonraki rəkaatları artıq uzun qıla bilər, saatla qıla bilər. Aşır Aliyyəman deyir ki, Kənə Rasulullah sallallahu aleyhi ve selləm idə qamə minəllə iftətə salatəhu bi rəkətəyni xafifətəyni. Və Peyğəmbər sallallahu aleyhi ve selləm gecə namazına qalxdığı zaman gecə namazını iki yüngül rəkaatla açılış edərdi. Və kənə salatəhu sallallahu aleyhi ve selləm alə fət ənva, kəmə qal ibn-i qayyim, və hu əksəru ənə və kən yusəl qayyim, və təni kənə və kən yusqaidə وثالثا انه كان يقرا قائلا فاذا بقي سنه من قراءته قال فلكا قائما və həmçinin deyir ki, İbn-i Qeym rəhməllə bəhs edir, Peyğəmbər s.ə.v-in gecə namazı üç formada olardır. Üç formada. Onların birincisi, hansı ki, ən çox qıldığı bu ayaq üstə qıldığıdır, ayaq üstə qılardı. İkinci forma isə oturaraq qılardı və rükündə oturduğu halda edərdi. Bu ikinci forma. Və üçüncü forma isə olur ki, yəni oturaraq oxuyardı. Gecə namazı oturaraq oxuyardı surələri və artıq qiraətinin qurtarmasına az qalmış qamə fərəfa qayman, qalxaraq ayaq üstə rükə edərdi. Və üç forma, birincisi tam ayaq üstə rükə tərəf namazı olunur və ikincisi oturaraq hər bir şey oturduğu halda rükü bəsəcdəsi də və üçüncüsü isə oturaraq oxuyardı və qiraətinə az qalmış qutarmasına ayağa qalxıb, ayaq üstə rükü edərdi. Yəni, sünnə olduğuna görə yəni caizdir. Ramazan ayı şərəfli aydır və onun zamanı da
yəni sözsüz ki, şərəflidir. Kəhurmətil haramil məkəni, necə ki, Məkkənin o yerinin haramlığı olduğu kimi, hörməti olduğu kimi. Vəstəməddə hürmətə və məkənəhu məkəmin nüzulü kələmillə, yəni Ramazan ayı o hürməti, o şərəfi hardan alır? Allah Teala'nın kəlamının nazil olmasından alır. Çünki Qur'an hansı ayda nazil olub? Ramazan ayına nazil olur. Bəqərə surəsi 185-ci ayda Şəhru Ramazan əlləzi unzilə fihil Qur'an. Ramazan ayı, yəni bu ayda Qur'an nazil olmuşdur. Fəhəq li şəhrin tənəzzələti ayətul hidayə والبيان لكل بني الإنسان أن تكون لأوقاتها وحرمتها وعظمتها عندهم جميعا. Deməli, o ay ki, o ayda ayələr nazil olub, hansı ki, o Qur'anın ayətləri hidayətdir və bütün insan övladı üçün yol göstərməkdir, bəyandır. Yəni, belə bir ayın vaxtı hər bir müsəlmanda dəyərli olmalıdır, izzətli olmalıdır, əzəmətli olmalıdır. Bütün səmavi kitablar da bu ayda nazil olmuşdur. Səmavi kitablar, başqaları da Ramazan ayında nazil olmuşdur. Necə ki, bu səhih hədisdə keçir, Şeyx Alban Rəhmanı həsənləşdirir. 10 zilə suhufu İbrahim ki, əvvəllə ilə bilmir Ramazan. İbrahim Aleyhisselamın səhifələri Ramazanın ilk gecəsində nazil edilib. Və Tövrat isə 6 gecə keçdikdən sonra nazil edilib. İncil 18 gecə, Ramazan isə 24 gecə keçdikdən sonra Quran isə Ramazan 24 gecəsində nazil edilir. Və lihədə fə innə lizzəməni fi Ramazan xüsusiyyə və qiymə. Və buna görə də Ramazan ayının zamanı olduqca qiymətlidir. Ramazan ayı qiymətlidir. Kim onun vaxtını zayi edərsə, artıq müqəssirlik etmiş və öz nəfsinə qarşı zülm etmişdir. Və ləm yunsifə fi şəhri minəl əm və idaat avqat Ramazan yuqasu aleyh məl fəri fil xəsərə siya daya avqat l-umur. Deməli, Ramazan ayını bir insanın zayi etməsi, digər yerdə qalan ömrü də zayi etmək deməkdir. Və mən qastara fi Ramazan, fi bəqiyyət umri əksər təqsir. Əgər bir insan deyir, Ramazan ayında müqəssirlik, səhlənkarlığa yol verirsə, zayi edirsə, sözsüz ki, o insan ayın, yəni ilin digər ayların, digər günlərini daha şiddətli şəkildə zayi edəcəkdir. Əgər bu cür fəzilətli ayı dəyərləndirmirsə, o bir günləri, ayları necə dəyərləndirsin? Və idə qafal ən tasarrumu əvqadi və dayar saati fəhvə dəlilun alə zuhulihi min mülahadati mərahili səfərihi. Deməli, əgər bir insan bu vaxtının dərilməsinə elə bil ki, bizim günlər dərilir. Bizim günlərimiz, yaşadığımız günlər bizim vaxtımızdan bir hissədir. Necə ki, Həsən Basri Rahimullah buyurur ki, Yəbnə Ədəm, innəmə əntə əyyəm. Ey Adəm oğladı, sən günlərdən ibarətsən. İzə zəhəbə, yomunu zəhəbə bağlı. Əgər bir gün getirsə, sənin bir hissən gedir. Əgər de bir insan bundan qafildirsə, elə bilir ki, o meyvə dərildiyi kimi insanın günləri də artıq dərilir. Və bir gün artıq son səhifə gələcək. Əgər vaxtının, o saatlarının zay olmasından qafildirsə, demək artıq o insan, o insanın bu səfərin mərhələlərinə diqqət yetirilməsi barəsində qafilini davad edir. Çünki elə bil ki, bu günlər səni aparır. Hər bir gün səni ötürür digər günə və digər gün sonrakı növbəti günə və beləliklə hər bir gün səni qəbrə yaxınlaşdırır. Necə ki, Əli radiyallahu anh deyir ki, insan dünyaya qədəm qoyan gündən, dünyaya qədəm qoyan gündən artıq dünyaya arxa çevirib qəbrə yaxınlaşdırır. Və hər gələn gün onu qəbrə, axirətə yaxınlaşdırır. Vaxtdırmı? Və buna görə sən deyir, ömrünün gedişatını izlə. Və qarinhu bi məsirəti şəhrikə. Və onu ayının gedişatı ilə müqayisə et. Və qada vaqtiyyəti li tə'ləmə əynə əntə. Və həmçin orada olan vaxtının keçirilməsinə diqqət yetir və bil ki, sən haradasan. İbn-i Qayyim Rahiməullah buyurur ki, Əl-əbdu min həyfi istəqarrat qədəmu fi hədiddar. Fəhvə musafirun ilə Rabbihi. İnsan bu dünyaya qədəm qoyan gündən o Rəbbinə tərəf səfər edir. Və müddətü səfərihi umruhu. Onun səfər müddəti onun ömrüdür. Vəl-əyyəmu vəl-ləyəli mərahil fələ yəzəl yatvihi həttə yəntəhiyə səfər. Və artıq o mərhələlər, onun keçdiyi mərhələlər günlər və gecələrdir. Və o günlər və gecələr bükülməkdə davam edir. Nəhayət artıq səfərin sonu gəlib çatır. Fəl-keyfü lə yəzəl müstəmmən bi qat'il mərahil fīmə yuqarribuhu ilə Allah. Ağıllı insan o insandır ki, bu keçdiyi mərhələləri
Allaha yaxınlaşdırmaqda istifadə edir. Liyəcidə məqaddəmə hadıra, yəni etdiyi əməlləri qiyamət günü hazır tapması üçün. Summə ənnəsü münqasimunə ilə əqsə və bundan sonra insanlar qisimlərə bölünür. Minhum mən qataha mütəzəvvidə mimə yuqarribu ilə dəri şəfə. Elə insanlar vardır ki, bu mərhələləri, bu günləri, yəni o bədbəxtlik diyarına azüqə toplayaraq, yəni günahlarla, asiliklərlə gedir. Və minhum mən qataha səirən fiyə ilallah və ilə dəri sələm. Və eləsi də vardır ki, ahirət diyarına azüqə toplayaraq gedirlər. Və deyir, onlar da üç qisimdir. Səbiqun, öndə gedənlər, hansı ki onlar fərzləri də yerinə yetiriblər və nafilələrdən də çoxlu ediblər, müxtəlif cür nafilələr və haramları tərk edib və məkruhları tərk ediblər. Hətta mübah işlərdən də artıq olanları tərk ediblər. Və muxtasidun, muxtasidlər, yəni möminlər isə onun kimlərdir? Onlar fərzləri əda ediblər, haramları tərk ediblər. Və həmçin, üçüncü qism isə onlar özlərinə zülm edənlərdir. Əlləzi xaləta amələn salixən və axara seyyiə, yəni yaxşı əməllə yanaşı günahı qarışdıranlardır. Və hum fi zəlikə mütəfavitunə təfavutən azimə və insanlar da bunda olduqca müxtəlif. Çünki yəni zalimlər özlərinə zülm edən müsəlmanlardan elələri vardır ki, möminlərə yaxındır. Elələri var, kafirlərə yaxındır. Müsəlmandır, amma onunla kafir arasında bir nəfət qalıb. Və müsəlman da var ki, yəni artıq bunların arasındadır. Yəni, baxmayar, ümumi müsəlmandır, amma onların arasında böyük fərq vardır. O günahını qarışdırmasına görə. Sonra bunlar hələ kifayətlənir. İxlasla.com saytı tərəfindən təqdim olundu.